Daha kamera hazırdı. Hazır abi. Hazırsa bak ya. Ayunxan, müsahibəyə vaxt ayırdığınız üçün təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm yaratılmış şəraitə görə. Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi yaranandan etibarən bu sahədə nə dəyişdi? Bu 3 il ərzində hesab edirəm ki, ilk növbədə qeyri-hökumət təşkilatlarının təşəbbüskarlığı dəyişib. Qeyri-hökumət təşkilatlarının fəaliyyətində ənənəvi gördüyünüz sahələrlə bərabər artıq qeyri-ənənəvi mövzulara da diqqət artıb və bizim qeyri-hökumət təşkilatları Bakı Təşəbbüs Qrupunun timsalında artıq insan hüquq və azadlıqları ilə bağlı, müstəmləkə zülmündən əziyyət çəkən xalqların mübarizəsi ilə bağlı layihələr və təşəbbüslər icra edirlər. İctimai nəzarət mexanizmləri daha da təkmilləşib. Xüsusilə də İctimai şuralarla bağlı. Son dövrlər biz ictimai şuraların fəaliyyətində daha çox hesabatlıq görürük. Daha uyğun ekspertlər bu mövzuya diqqət göstərirlər və onlar ictimai şuralara seçilirlər. Şəffaflıq artıb. Bu xüsusi bizim diqqət etdiyimiz məqamlardan biridir. Xüsusilə də maliyyə intizamı qrant layihələrində çox bizim üçün vacib məqamlardan biridir. Və nəhayət ixtisaslaşma. Mən bunu xüsusi olaraq vurğulamaq istəyirəm. Artıq qeyri-hökumət təşkilatları hər mövzuda deyil, özlərinin ekspert olduqları mövzuda fəaliyyət göstərirlər və daha çox ictimai faydalılıq sərgiləyirlər. İxtisaslaşma ilə bağlı ötən ildən başlayaraq biz qrant müsabiqələrinə müraciətdə bunu artıq məhdudiyyət olaraq qoymuşuq. Yəni kiçik, orta, böyük qrantlara münasibətdə qeyri-hökumət təşkilatı yalnız özünün nizamnamə məqsədlərinə uyğun fəaliyyət istiqamətləri ilə bağlı layihələr təqdim etməlidir. Qeyd etdiyiniz məqamlar əvvəl niyə belə deyildi? Sizcə problemin kökü nədə idi? Nəyə dəyişdiniz? Artıq Azərbaycanda qeyri-hökumət təşkilatlarının formalaşma mərhələsi bitir. Artıq onların inkişaf mərhələsidir və agentlik də həmin inkişaf mərhələsinə təsadüf etdiyi üçün artıq fəaliyyətdə müəyyən seqmentlərin dəyişilməsinə ehtiyac var idi. Ölkədə ümumilikdə neçə qeyri-hökumət təşkilatı var və onların neçəsi həqiqətən var? Bugün ölkədə 4000-ə yaxın qeyri-hökumət təşkilatı var və sizin verdiyiniz ritorik suala dəqiq rəqəmlə cavab vermək mümkün olmayacaq. De jure mövcudluqla de facto varlıq arasındakı fərq bizi də düşündürür və artıq hüquqi alətlər var bunu müəyyənləşdirmək üçün. Ötən ildən başlayaraq qrant verilməsi qaydalarındakı müvafiq dəyişiklik bizə imkan verir ki, 3 il və 5 il ərzində 10 və 20 media resurslarında dərc olunan informasiya tələbi qoymuşuq. Yəni, bu informasiya artıq onların həqiqiliyini göstərən amillərdən biridir. Və 2024-cü il qrant müsabiqəsində bizə 100-ə yaxın yeni qeyri-hökumət təşkilatı müraciət etmişdi. Və qaydalara uyğun olaraq biz onların İşçi heyətinin təcrübəsi ilə bağlı onları dəvət eləyəndə təəssüflə qeyd etməliyəm ki, həqiqi olmayanlar üzə çıxdılar. Asan yolla vəsait əldə etmək istəyən, həqiqi qeyri-hökumət təşkilatı fəaliyyəti ilə məşğul olmaq istəyən insanların da fəaliyyətinə ləkə gətirən insanları təəssüf ki, bundan sonra da məyus edəcəyik. Çünki artıq ciddi hüquqi alətləri var və bu hüquqi alətlər olduğu halda həqiqi mövcudluq olmadığı vəziyyətdə fəaliyyət göstərmək qeyri-mümkündür. Əvvəllər qeyri-hökumət təşkilatları sadəcə qrant almaq üçün var idi. Ancaq bugün sevindirici haldır ki, ölkənin ictimai həyatında mühüm rolun bir hissəsi də məhz bu təşkilatların payına düşür. QHT-lər niyə var sualına biz həm də cavabı Laçın Xankəndi yolunda tapdıq. QHT-lərin 138 gün davam edən mübarizəsi. Burada yalnız QHT-lər yox, Azərbaycan vətəndaş cəmiyyətinin bütün seqmentləri, sizin də sıralarında olduğunuz media nümayəndələri var idi, ekspertlər, ekoloqlar fəaliyyət göstərirdilər. Bugün Azərbaycan vətəndaş cəmiyyəti milli və ictimai maraqlar naminə bir çox mövzularda çox aktual fəaliyyət göstərir. Yəni, ölkə daxilində, həm ölkə xaricində? Həm ölkə daxilində, həm ölkə xaricində. Sərsəng su anbarındakı ekoloji böhranla bağlı, Oxçu çayın və digər transsərhəd çayların üzləşdiyi ekoloji fəsadlarla bağlı, Ermənistan dağ mədən sənayesinin regiona vurduğu ekoloji fəsadlarla bağlı çoxsaylı bəyanatlar qeyri-hökumət təşkilatları öz xarici həmkarlarla birlikdə imzalayırlar. Elə bir neçə gün öncə bizim Zəngilanda qeyri-hökumət təşkilatlarının əməkdaşlıq forumu idi və Environmental Protection First koalisiyası 3 dildə Ermənistan dağ mədən sənayesi ilə bağlı xəritəni geniş QHT auditoriyasına təqdim etdi. Bir sözlə anti-Azərbaycan şəbəkəsinə qarşı bugün qeyri-hökumət təşkilatları vəhdətdə çox uğurlu fəaliyyət edir. Həm də informasiya cəbhəsində vuruşurlar. Bəli, həm də informasiya cəbhəsində. Vətəndaş cəmiyyətinin mövcudluğu çox zəruridir. Kimlər qeyri-hökumət təşkilatı yarada bilər və hansı şərtlərlə? Bugün Azərbaycan qanunvericiliyinə görə gənclər təşkilatlarına münasibətdə 16 yaş,
Digər təşkilatlara münasibətdə isə 18 yaşı olan hər kəs qeyri-hökumət təşkilatının təsisçisi ola bilər. Bütün kriteriyalar qanunvericiliyin müəyyən aktları ilə tənzimlənir. Burada gözləmə müddətləri var, qeyri-hökumət təşkilatının təşkilat hüququ formaları var və Azərbaycanda fəaliyyət istiqaməti. Bəli, fəaliyyət istiqamətləri var və Azərbaycanda bu fəaliyyətlə Azərbaycan Respublikası Ədliyyə Nazirliyi məşğuldur. Biz isə qeydlər dövlət dəstəyi agentliyi olaraq QHT-lərlə əməkdaşlığımız onlar dövlət qeydiyyatına alındıqdan sonra başlayır. Agentlik tərəfindən qeyri-hökumət təşkilatlarına hansı dəstək verilir? Bugün qeyri-hökumət təşkilatlarına agentlik məlumatlandırma, konsultativ, metodiki və maliyyə dəstəyi göstərir. Bugünə qədər 1776 təşkilatın təşəbbüs və proqramlarına agentlik maliyyə dəstəyi göstərib. Amma bundan başqa agentlik bu istiqamətlərə uyğun olaraq qeyri-hökumət təşkilatlarının ümumi inkişafı, onların özəl sektor və dövlət sektoru ilə münasibətlərinin tənzimlənməsi, ictimai iştirakçılığın təşviq edilməsi, qeyri-hökumət təşkilatlarının beynəlxalq fəaliyyətinin dəstəklənməsi və s. geniş spektrlı bir fəaliyyətlə məşğuldur. Xüsusilə bizim üçün önəmlidir qeyri-hökumət təşkilatlarına konsultativ məlumatlandırma dəstəyinin verilməsi, onların inkişafının təmin edilməsi və agentlik bu məqsədlə bugünə qədər 4 inkişaf və mübadilə proqramı icra edir və biz 400-ə yaxın qeyri-hökumət təşkilatını dataların yığılması, siyasət sənədinin hazırlanması, layihələrin yazılması, monitorinqin aparılması, məntiqi çərçivənin hazırlanması və s. mövzularda maraqlı təlimlər keçmişik. Artıq agentlik 5-ci inkişaf və mübadilə proqramına hazırlaşır. Yaxın günlərdə bu barədə elanlar bizim rəsmi saytda və sosial şəbəkə hesablarında da gedəcək. Xaricdə bu təcrübə hansı üslubdadır və Azərbaycan modelini biz bugün müqayisə edə bilərikmi? QHT-lərin qeydiyyatı, onların təşkilat hüququ formaları hər bir ölkənin daxili qanunvericiliyi ilə tənzimlənir və burada hansısa bir modeli mütərəqqi adlandırmaq və yaxud digər bir modeli daha zəif adlandırmaq doğru olmazdır. Çünki qeyri-hökumət təşkilatının əsasını insanlar təşkil edir və burada həmin xalqların mental xüsusiyyətləri, tarixi inkişaf mərhələləri, həmin xalqların yaratdığı həmin o qeyri-hökumət təşkilatlarının da fəaliyyət istiqamətləri çox önəmlidir. Azərbaycanda kifayət qədər uğurlu model var bugün. Qeyri-hökumət təşkilatlarına dəstək göstərən 13 dövlət qurumu var, sırf maliyyə dəstəyi göstərən qurumlar var və həmçinin qeyri-hökumət təşkilatları özəl sektorla da sıx əməkdaşlıq eləyir və qanunla qadağa edilməyən digər bütün mənbələrdən qeyri-hökumət təşkilatları özlərinin maliyyə davamlılığı üçün istifadə edə bilərlər və ictimai faydalılığını təmin edə bilərlər. Məsələnin hüquqi və rəsmi tərəflərini danışdıq, istəyirəm mənəvi tərəflərdən də danışaq. Bugün həqiqətən də baxıb qürur duyduğumuz qeyri-hökumət təşkilatları varmı və olan sayı çoxdur yoxsa az? Bir mənalı olaraq deyə bilərik ki, bugün Azərbaycanda azad, peşəkar, vətənpərvər bir vətəndaş cəmiyyəti formalaşıb. Müsbət dinamika bizi agentlik olaraq çox sevindirir və qeyri-hökumət təşkilatlarının özlərinin arasında sağlam rəqabət yaradıb və əminəm ki, bu rəqabət gələcəkdə daha uğurlu işlərə vəsilə olacaq. Nəyi hələ də düzəldə bilməmişik, dəyişə bilməmişik və aktiv olmayan qeyri-hökumət təşkilatlarına nə demək istəyirsiniz? Qeyri-hökumət təşkilatlarının fəaliyyəti bu müstəqil bir fəaliyyətdir. Yəni QHT təsisçiləri bu təsisatı yaradarkən könüllü əsaslarla hansısa ideya ətrafında birləşən insanlardır. Onlar bizdən daha çox maraqlı olmalıdırlar ki, həmin qeyri-hökumət təşkilatı ictimai faydalı olsun. Yəni, əgər ictimai faydalılıq yoxdursa, insanlar nə üçün könüllü birləşsinlər? Yəni, burada hər hansı bir məntiq yoxdur. Ona görə də mən inzibati qaydada deməzdim ki, nə isə dəyişə bilməmişik və yaxud nə isə dəyişmək üçün ciddi cəhd edirik. Biz sadəcə müsbət ideyalara və dəyərləri onları təşviq edirik. Amma bu dəyərləri qəbul etmək, bu dəyərlərə xidmət etmək və cəmiyyət üçün, dövlət üçün ictimai əhəmiyyətli addımlar atmaq bu qeyri-hökumət təşkilatının artıq öz missiyasıdır. Bugün qanunvericiliklə müəyyənləşən məhdudiyyət sırf dini ekstremizm və siyasi fəaliyyətlə bağlıdır. Bu iki istiqamət istisna olmaqla QHT-lərin fəaliyyəti ilə bağlı heç bir məhdudiyyət yoxdur. Və burada dövlətin əsas məqsədi ondan ibarətdir ki, Azərbaycan qeyri-hökumət təşkilatları ictimai və milli maraqlar naminə birləşsinlər. Onlar digər kənardan məkirli planlar ölkədə icra etmək istəyən qüvvələrin alətinə çevrilməsinlər və təsadüf edir ki, cənab prezident and içmə çıxışında bunu xüsusi vurğuladı, vətəndaş cəmiyyəti quruculuğu ilə bağlı məqamları və bildirdi ki, bizim həmrəyliyimiz bizim ən böyük uğurumuzdur və həmrəylik cəmiyyəti bir qaya kimi möhkəmləndirir və nə qədər ki, xalq həmrəy olacaq, vətəndaş və dövlət birliyi daimi olacaq, heç bir məkirli plan icra etmək istəyən qüvvələr öz məqsədlərinə çata bilməyəcək. Qeyri-hökumət təşkilatları və agentlik COP29 ərəfəsində bu mötəbər və möhtəşəm bir tədbirə
necə hazırdır və hazırlaşır və ümumiyyətlə bu tədbirin hansı hissəsi sizin sahəyə toxunur? Bu tədbirdə dövlət orqanlarından sonra ikinci ən böyük iştirakçılıq QHT-lərə məxsusdur və ötən ilki KOB-da təxminən 14 min vətəndaş cəmiyyəti nümayəndəsi iştirak edir. Və bu ildə gözlənilir ki, Azərbaycan gələn qonaqların çoxluğu məhz qeyri-hökumət təşkilatları və digər vətəndaş cəmiyyəti segmentinə aid olacaq. Və bildiyiniz kimi ilk dəfə olaraq Azərbaycan qeyri-hökumət təşkilatları KOB-29 kimi nüfuzlu bir təşkilat komitəsinin üzvləridir. Xüsusilə də xanım qeyri-hökumət təşkilatları bu bizi iki qat sevindirir və qürur vericidir. İstər pre-KOB dönəmində qeyri-hökumət təşkilatları artıq müəyyən fəaliyyətləri başlayıblar. Məlumat üçün deyim ki, onlar öz beynəlxalq tərəfdaşları ilə birgə Azərbaycana çoxsaylı dəstək bəyanatlarının verilməsinə nail olublar və 71 ölkədən 367 qeyri-hökumət təşkilatı və ictimai fəal Azərbaycanın KOB-29-a ev sahibliyini təqdir eləyir. Bu dinamika davam eləyir, KOB-a qədər də davam eləyəcək. Bu həm də dünya ictimaiyyətinin Azərbaycan olan münasibətidir. Bəli, bu həm də dünya ictimaiyyətinin Azərbaycana olan münasibətinin göstəricisidir. Həm də KOB dönəmində artıq bizə çoxsaylı təkliflər gəlir vətəndaş cəmiyyət təsisatlarından. Onlar müxtəlif yan tədbirlərin keçirilməsini istəyirlər. Pavilyonlarda istəyirlər öz fəaliyyəti ilə bağlı təqdimatlar eləsinlər. Agentlik çalışacaq ki, öz səlahiyyətləri daxilində KOB-29 çərçivəsində vətəndaş cəmiyyətinin təmsilçiliyini tam təmin edə bilsin. Qrant müsabiqələrinizdə qaliblər hansı prinsiplərlə seçilir? Birinci mərhələ texniki seleksiya mərhələsidir. Yəni hər bir qeyri-hökumət təşkilatı öz layihəsini təqdim eləyir və o layihənin kriteriyaları yoxlanılır. Burada müxtəlif bizim agentliyin aparatı tərəfindən yoxlanan kriteriyalar var. Əsas sənədlərlə bağlı məqamdır. İkinci məqam müstəqil ekspertlərin yoxlaması məqamıdır. Burada da 10 kriteriya var. Əsas 3 istiqamət var. Yəni layihənin maliyyə əsaslandırması, layihənin mövzusunun aktuallığı və layihənin yazılışı ilə bağlı standartların doğru olub-olmaması. Və nəhayət 3-cü mərhələ müşahidə şurasının qərar vermə mərhələsidir. Bu kollegial olaraq qərar verilir və hər il hansı mövzular daha aktualdırsa, bu əvvəlcədən agentlik tərəfindən elan olunur və həmin mövzularda layihələrə daha çox üstünlük verilir. Şərqi Zəngəzurda Azərbaycan qeyri-hökumət təşkilatlarının ilk forumu keçirildi. Təəssüratlarınız necədir? Bu, Azərbaycan QHT-lərinin agentliyi yarandıqdan sonra ikinci forumu idi. Şərqi Zəngəzurda və Qarabağda, yəni işğaldan azad olunmuş torpaqlarda isə ilk forumu idi. Təbii ki, çox sözlə ifadə edilməyən mənəvi duyğular yaşayırdı hər kəs. Həmçinin forumun proqramını da hazırlayarkən biz bütün segmentləri orada nəzərə almağa çalışdıq. Xüsusilə də forum məhz Yaşıl Dünya namlı həmrəli ili çərçivəsində keçirildiyi üçün əsas panel müzakirələr KOB-29 və Yaşıl Dünya naminə həmrəli hərəkatına, Ermənistan dağ mədən sənayesinin yaratdığı ekoloji fəsadları həsr olunmuşdu. Eyni zamanda qeyri-hökumət təşkilatları qarşıya qoyulan hədəflər və bugünə qədər ki, əldə olunan nəticələri də müzakirə etdilər. Ümumiyyətlə, hər forum agentliyin özü üçün də, qeyri-hökumət təşkilatları üçün də hesabatlılıq tədbiridir və biz özümüz də qeyri-hökumət təşkilatları qarşısında birinci forumdan sonraki əldə etdiyimiz nəticələri açıqladıq və bundan sonraki forumdan keçən dövr ərzində üçüncü foruma qədər hansı hədəfləri qarşıya qoymuşuq, məhz bu hədəflər açıqlandı. Qarşıdakı dövrdə hədəfləriniz nədir? Bugün üçün ən böyük hədəf Yaşıl Dünya naminə həmrəli ili çərçivəsində təşkilat komitəsinin üzvü olaraq iki qat məsuliyyətlə Azərbaycanın yaşıl enerji siyasəti ilə bağlı uğurlarını təbliğ etməkdir. Bu ildən qeyri-hökumət təşkilatlarına bilirsiniz ki, elektron xidmətlər təqdim etmişik. Bu xidmətlərin daha da təkmilləşdirilməsi qarşıdakı hədəflərdən biridir. İctimai şuraların fəaliyyəti ilə bağlı yenidən bu fəaliyyətə baxış və müəyyən hüquqi alətlərin implementasiyası da agentliyin hədəfləri siyasındadır və QHT-lərin beynəlxalq əməkdaşlığının artırılması. Xüsusilə də cənab prezidentin çıxışlarında qeyd olunduğu kimi Türk dövlətlərində fəaliyyət göstərən qeyri-hökumət təşkilatları və Azərbaycanı ümid yeri kimi görən Afrika və kiçik ada ölkələri ilə beynəlxalq əməkdaşlığın daha da sferasının genişlənməsi və ekoloji təşəbbüslərin dəstəklənməsi agentliyin bu ilki fəaliyyət planına daxildir. Agentlik əslində donorluq eləyir. Donor latın dilində bağışlamaq deməkdir.
Necə istəyir bağışlamaq? Ümumiyyətlə, Azərbaycan xalqının mental xüsusiyyətlərinə uyğun olaraq humanizm, xeyrxalqlıq, bu bizim üçün ali insani keyfiyyətlərdir. Bəlkə hərfi mənada bağışlamaq olsa da, qrantları tam da bağışlayırıq demək olmaz. Çünki biz onları müxtəlif layihə və proqramlar çərçivəsində görürük müxtəşəslərindən veririk və bunun qarşılığında da təbii ki, hesabatlılıq və nəticəli iş onlardan tələb olunur. Yəni, qrant iyanədən biraz daha fərqli bir hüquqi termindir. Amma təbii ki, sizin verdiyiniz vəsaitin, əgər bu dövlətin gələcəyi naminə, xalqın rifahı naminə, çox uğurlu dövlət üçün, cəmiyyət üçün ictimai təşəbbüslərə sərf olunursa, bu hiss də oradan da qürur vericidir. Eşidəndə xaricdən qrant aldılar, biz məsələn mahiyyətinə vara bilmirik. Ala bilərlərmi? Hansı hallarda ala bilərlər və bununla bağlı sizin fikirləriniz? Azərbaycan Respublikası qanunvericiliyinə uyğun olaraq Ədliyyə Nazirinin müvafiq bildirişi ilə qeyri hökumət təşkilatları öz beynəlxalq tərəfdaşları ilə müəyyən layihələr çərçivəsində əməkdaşlıq edə bilərlər. Amma əsas məqam budur ki, Azərbaycan qanunlarına hörmət edərək bu əməkdaşlıq qurulsun. Biz bəzi hallarda təəssüf ki, bu qanunlardan kənar xidməti müqavilələr çərçivəsində bu əməkdaşlığı görürük və yaxud üçüncü ölkənin ərazisindən istifadə etməklə hansısa qrant vəsaitləri ölkəyə köçürülür. Bu tipli fəaliyyətlər yol verilməzdir. Çünki bir mənalı olaraq bu qrant layihələrinin qaranlıq dövriyyəsi biz bunu adlandıra bilərik. Xoş niyyətli, xoş məqsədli və doğrudan da ictimai və sosial niyyətləri olan təşkilatlar heç vaxt bunu qanvericidən kənar çərçivədə etmirlər. Və belə bir hallar varsa da qeyri hökumət təşkilatları çox buna reaksiyaları ciddi olmalıdır. Çünki ölkənin daxili işinə qarışmaq və QHD fəaliyyəti adı altında siyasi fəaliyyətlər icra etmək, biz təəssüf ki, region ölkələrində təcrübəsində biz bunu görürük. Bəli. Bu yol verilməzdir və Azərbaycanın uzun illər formalaşmış milli mənəvi dəyərləri, dövlətçilik ənənələri, həmrəylik mühiti olduğu təqdirdə bu mühiti pozmaq istəyən qüvvələrə qarşı Azərbaycan təbii ki, hüquqi addımlar atmaqdadır. Müsahibəyə vaxt ayırdığınız üçün və bizi qəbul etdiyiniz üçün təşəkkür edirəm sizə. Sizə uğurlar arzulayıram. Əminəm ki, Yaşıl Dünya naminə həmrəylik ilində həm Azərbaycan mediası, həm Azərbaycan QHT-ləri, ümumilikdə vətəndaş cəmiyyəti öz töhfəsini verəcək. Regionda tezliklə mina təhlükəsi bitəcək. COVID-19 özünün sülh gündəliyinə sadiq qalacaq. Bu qlobal tədbiri də ölkə uğurla icra edəcək.